Bir Fincan Çay podcastımızda hər birinizi yenidən xoş gördük. Bu dəfə sizinlə Andrew Newberg'ı və Mark Robert Waldman'ın Words Can Change Your Brain, yəni Sözlər Düşüncənizi Dəyişə Bilər kitabının xülasəsini paylaşırıq. Belə ki, ünsiyyət effektiv liderliyin təməlidir. Bəzən elə olur ki, nə qədər çox danışsaq, bir o qədər az eşidilirik. Lazım olduğumuzdan çox danışırıq. Hətta sözlərimizi tez-tez qarşı tərəfə təsir edə biləcəyini düşünmədən seçirik. Bu səbəbdən nevroloq alim Andrew Newberg və Mark Waldman Sözlər Düşüncənizi Dəyişə Bilər adlı kitablarında şəfqətli ünsiyyət adlandırdıqları bir ünsiyyət modelini təqdim edirlər. Bu modelə görə müəlliflər beynimizin hər iki tərəfinin, yəni düşüncə və hiss tərəfinin ünsiyyətdə bərabər şəkildə iştirakını təşviq edirlər. Şəfqətli ünsiyyət modeli əslində həm bizim beynimizi, həm də söhbət etdiyimiz insanın beynini iki nəfər arasında düzgün əlaqə qurmağa yönləndirir. Müəlliflər inanırlar ki, şəfqətli ünsiyyəti 12 addım vasitəsilə həyata keçirmək mümkündür. Gəlin indi bir fincan çayımızı süzək və 12 addımımızla ətraflı tanış olaq. İnsanlarla daha düzgün ünsiyyətdə olmağın sirrini öyrənək. Bəs ünsiyyət sənətinə necə sahiblənmək olar? Gəlin, bu sualın cavabını birlikdə öyrənək. Belə ki, bir-birimizlə söhbət etməyə çox vaxt sərf etməyimizə baxmayaraq, təcrübəli dərəcədə zəif ünsiyyət qururuq. Və bunun da nəticəsini çox ağır ödəyirik. Zəif ünsiyyət şəxsi münasibətlərimizə və işimizə mane olur. Dinləməkdə çətinlik çəkirik. Həmişə doğru sözləri düzgün demirik. Və birinin simasında və ya səs sonunda cüzi dəyişiklik ciddi bir mübahisəyə səbəb ola bilir. Xoşbəxtlikdən yaxşı ünsiyyət bacarıqları öyrənilə bilər və bu podcastımızın hədəfi məhz budur. 12 aydın addım vasitəsilə bu podcast bizə söhbətlərə necə hazırlaşacağımızı, daha fokuslu və səmimi olmağımızı, inam və anlayışı təşviq edən bir ünsiyyət dinamikası yaratmağımıza kömək edir. Bu podcastda ağlınızdakı səsləri necə azaltmaq olar? Niyə fikirlərimizi qısaltmaq həqiqətən şirindir? Və beynimizin nəyi bacardığını öyrənəcəksiniz. Sakit, anı yaşamağa yönəlmiş və səssiz bir düşüncə yaxşı ünsiyyət üçün vacibdir. Gəlin sizə sadə bir misal göstərək. Fərz edək ki, marafon keçirirsiniz. Bəs o zaman böyük tədbirə kimi neyəcəksiniz? Yarış gününə qədər geri günləri sayıb, ümid eləyəcəksiniz ki, yarış yaxşı keçəcək. Xeyr, yaxşı bir yarış keçirmək istəyirsinizsə, sizin yanaşmanız belə olmayacaq. Əksinə, böyük gün üçün bədəninizi ən yaxşı formaya gətirməyə çalışacaqsınız. Ünsiyyət də eyni şəkildə işləyir. Əsas fərq ondadır ki, bədəninizi məşq etdirmək əvəzinə zihninizi məşq etdirməlisiniz. Ünsiyyəti mənimsəmək üçün atdığımız 12 addımdan ilk 3-ü məhz buna istiqamətlənmişdir. Yəni, burada əsas mesajımız sakit, anı yaşamağa yönəlmiş və səssiz bir düşüncənin yaxşı ünsiyyət üçün vacibliyidir. Pis əhvalı ruhiyyədə olarkən, günahsız insana qışqıran biri stresin münasibətə necə təsir etdiyini çox yaxşı bilir. Bu, insanların ünsiyyəti poza biləcək, hər iki ruh halında qıcıqlanma və qəzəblə qarşılaşma ehtimalını artırır. Bu səbəbdən, daha yaxşı ünsiyyətə gedən 12 addımdan birincisi zihninizi sakitləşdirməkdir. Bəs stresli olanda necə sakitləşmək lazımdır? Bir sözlə, istirahət. Ancaq bu uzun müddətli mesaj demək deyil. Belə ki, danışmadan əvvəl yalnız 60 saniyəlik tənəffüs məşqləri sizin zihninizin tamamilə sakitləşməsinə kömək edəcək. Amerika Birləşmiş Ştatları Milli Elmlər Akademiyası tərəfindən yayımlanan 2007-ci ildə aparılan bir araşdırmaya görə, bu, beyin əhval-ruhiyyəsini, sosial şüurunu və ünsiyyətini idarə edən sahələri aktivləşdirmək üçün kifayətdir. Nəfəs alma həm də 12 addımdan ikincisinə kömək eləyir, yəni anı yaşamağa.
Tənəffüsünüzə fokuslanmağınız sizi mövcud anda baş verənlərə qaytarır. Qarşı tərəfin sözlərinə və duyğularına diqqət yetirməyinizə kömək edir. Yaxşı səslənir, hə? Ancaq burada bir vacib məqam var. Bir çox insan uzun müddət sakitlikdə qala bilmir. Çox tez yeni fikir bir başqa fikrin ardınca gəlir. Bu düşüncələr daxili nitqi təşkil edir. Yəni, düşüncənizdə davamlı fikir və dialoq axını baş verir. Ünsiyyət zamanı bu zehni söhbət sizi yayındırır və sizinlə ünsiyyətdə olan insanlar bu fərqliliyi hiss edirlər. Fikirləşin ki, dostunuzun və ya iş yoldaşınızın fikirləri yayındığına görə siz nə qədər pis olursunuz. Ancaq xoşbəxtlikdən daxili danışığınızı idarə eləyə bilərsiniz. Bunu etmək daha yaxşı ünsiyyət üçün üçüncü addımlarımızdan biridir. Yəni, daxili səssizliyinizi inkişaf etdirməkdir. Məhz müəlliflər də sizə kömək etmək üçün aşağıdakıları həyata keçirməyi məsləhət görürlər. Gəlin baxaq, həyata keçirməli olduqlarımız nələrdir? Bir zəngi 15-30 saniyə ərzində səsləndirin və bu səs sönsə də ona diqqət yetirin. Səs tamamilə azaldıqda sakitliyə diqqət yetirin. Hər dəfə daha diqqətli olmağı məqsəd qoyaraq məşqləri bir neçə dəfə təkrarlayın. Bunu diqqətlə cəmləşdirməyi öyrəndikdə, söhbət zamanı daxili danışığınızı susturmaq daha asan olacaq. Pozitiv düşüncə vasitəsilə ünsiyyətinizi və beyninizin fəaliyyətini yaxşılaşdırın. Daima mənfi düşünən birinin yanında çoxmu olmusunuz? Heç fikir vermişsiniz, vəziyyətdən asılı olmayaraq həmişə şikayət edəcək bir bəhanə tapırlar. Ya yavaş bir lift, ya da xoşlamadıqları hava olsun, məyusluqlarını bölüşməkdən çəkinmirlər. Heç kim sizi belə bir insandan qaçdığınız üçün günahlandırmaz. Çünki onların ətraflarında vaxt keçirmək inanılmaz dərəcədə yorucu ola bilər. Ancaq bilirsinizmi, mənfi düşüncələr bizə yalnız mənəvi təsir eləmir. Məsələ burasındadır ki, neqativlik yalnız ünsiyyətə mani olmur. Əslində, uzun müddət beyninizə zərər verir. Bu səbəbdən daha yaxşı ünsiyyət qurmağın dördüncü addımı pozitivliyinizi artırmaqdır. Dördüncü addımımızın əsas mesajı müsbət düşüncələr vasitəsilə ünsiyyətinizi və beyin fəaliyyətinizi inkişaf etdirməkdir. Hər dəfə ən kiçik bir mənfi düşüncəni səsləndirdiyimiz zaman beynimiz və bizi eşidən hər kəsin beyni stres hormonlarını sərbəst buraxır. Bu hormonlar bizim narahatlığımıza səbəb olur, yəni ünsiyyət qurmağımıza və başqa insanlara etibar etmə qabiliyyətimizi azaldır. Ancaq bunu da qeyd edək ki, təsirlər bununla bitmir. Bir çox tədqiqat göstərir ki, zaman keçdikcə stres hormonları yaddaşımızı və dərk etmə qabiliyyətimizi zədələyir və hətta bizi daha da əsəbi eləyir. Bəs onda bir sual ortaya çıxır. Neqativlikdən qaçıb pozitiv tərəfə baxmağa başlaya bilərik? İnanın ya da inanmayın. Xəyalınız böyük bir köməkçiniz ola bilər. Əhəmiyyətli bir söhbətdən əvvəl müsbət bir dialoq təsəvvür edin. Bu nə qədər sadə səslənsə də işə yarayır. 2010-cu ildə Hindistandakı Purdue Universitetinin tədqiqatçıları söhbətlərə pozitiv yanaşan insanların nəticədən məmnun qalma ehtimalının daha yüksək olduğunu aşkar etdilər. Müsbət bir münasibət təsəvvür edərkən, digər insanla münasibətinizlə bağlı mənfi düşüncələrə qarşı durmaq da vacibdir. Dünyada tanınmış psixoloq Barbara Fredrickson-a görə burada güc rəqəmlərdədir. Hər mənfi fikir üçün ən azı 3 müsbət fikir düşünə bilmirsinizsə, qarşılıqlı ünsiyyət üçün çox az ümid var. Bəs söhbətin pozulmasının qarşısını almaqdan daha artığını etmək istəsəz, mümkün olan ən yaxşı nəticəni əldə etmək istəsəz, o zaman pozitivliyi artırın və hər mənfi düşüncəni 5 müsbət fikirlə əvəz eləyin. Əlbəttə, pis əhval-ruhiyyəniz varsa, heç bir müsbət düşüncə nəticə göstərməyəcək. Belə hal davam edərsə, söhbəti müvəqqəti dayandırmalı və daha yaxşı əhval-ruhiyyədə olana qədər təxirə salmanız tövsiyə olunur. Daha
Daxili dəyərlərinizi müəyyənləşdirin ki, onlar sizin hərəkətlərinizə və ünsiyyətinizə rəhbərlik etsinlər. Fərz edin ki, xəyalınızdakı tətil üçün yeni bir ölkəyə gəlmişsiniz. Ən yaxşı dostunuzla kirayəyə götürdüyünüz gözəl dəniz kənarındakı kotecə gedərək yola çıxmışsınız. Ancaq bir problem baş verir. Xəritəniz itir və siz itkin düşürsünüz. Vəziyyəti daha da pisləşdirmək üçün təsəvvür edin ki, dostunuzla əlaqə qurmağın heç bir yolu yoxdur. Ünsiyyət də sanki yolu bilinməyən bir səyahətə bənziyir. Bir xəritəyə ehtiyacınız var və çatmağa çalışdığınız şəxslə əlaqə saxlamalısınız. Bu səbəbdən daxili dəyərləriniz çox vacibdir. Çünki onlar xəritənizin rolunu oynayır. Daxili dəyərləri ünsiyyət qurduğunuz insanla bölüşdüyünüz zaman, həqiqətən onlarla düzgün ünsiyyət qurmuş olursunuz. Və bu 12 addımımızın 5-cisidir. Daxili dəyərlərinizi əks etdirin. 5-ci addımımızın əsas mesajı. Daxili dəyərlərinizi müəyyənləşdirin ki, onlar sizin hərəkətlərinizə və ünsiyyətlərinizə rəhbərlik etsinlər. Daxili dəyərlərimiz dindən siyasətə və biliyə, hətta pula, inama qədər bir çox şeylə formalaşır. İnsandan insana fərqlənirlər. İndi gəlin, daxili dəyərlərimizi müəyyənləşdirmək üçün növbəti məşqi sınayaq. Necə? İlk öncə bir qələm və kağız götürün və bir neçə dəqiqə düşüncənizi sakitləşdirin. Sonra özünüzdən ən dərin, daxili dəyərlərinizin nə olduğunu soruşun. Yəni, həqiqətən sizi nə xoşbəxt etdiyini düşünün. Bir dəqiqəlik gözlərinizi yumun və düşünün. Sonra ağlınıza gələn ilk sözləri və ya ifadələri yazın. Düşündüyünüz hər şeyi yazaraq bunu bir neçə dəfə eləyin. Qeyd etdiyiniz dəyərləri düşünün, bir-biri ilə müqayisə edin və ucadan səsləndirin. Bu məşqi davamlı olaraq etmək, daxili dəyərlərinizi əks etdirmək və onlarla ünsiyyətdə olma vərdişini təmin edir. Daxili dəyərlərinizlə uyğunlaşdıqda, həyatın əngəlləri, qarşı durmaları və fikir ayrılıqları qarşısında daha dözümlü olursunuz. Əslində, Los Angeles-dəki Kaliforniya Universitetinin tədqiqatçıları 2005-ci ildə apardıqları bir araşdırmada daxili dəyərlər haqqında düşünməyin insanları stresə daha az həssas olduqlarını kəşf etmişdilər. Daxili dəyərlərinizi əks etdirmək sizə fərdi olaraq kömək edə bilər. Bəs başqaları ilə ünsiyyət qurduğunuz zaman necə? Deyək ki, sizinlə iş yoldaşınızın ciddi bir söhbət etməsi lazımdır. Belə ki, münasibətlər və ünsiyyət haqqında dəyərlərimizin vacibliyi qədər daxili dəyərlərimizi də bölüşmək iş birliyinə gətirib çıxaracaq. Əslində bu yanaşma cütlüklərin məsləhətləşmələrində tez-tez istifadə olunur. Başqasının nəyə dəyər verdiyini bilmək və düşünmək, anlayışlılığı və qarşılıqlı dəstəyi təşviq edir və bu, daha mərhəmətli və məhsuldar söhbətlər yaradır. Ünsiyyət qurarkən üz ifadələri sözlər qədər vacibdir. Bilirsinizmi, bizim 10 mindən çox üz ifadəmiz var. Üzün bir müşahidəçiyə bir şey ötürməsinin 10 mindən çox yolu var. Bunu deməyə ehtiyac yoxdur, ancaq əksəriyyətimiz hər birini başa düşə bilmir. Ümumiyyətlə, öz mimikalarımızın fərqində deyilik. Demək olar ki, adətən narahat, kədərli və ya qəzəbli bir üzü görə bilərik. Və bu, əksər hallarda qarşılıqlı əlaqə qurmağımıza təsir göstərir. Məktəb illərinə dönsək, əgər bir müəllim sinifə əsəbi daxil olardısa, onlarla danışarkən həyəcanlı ola bilərdik və ya ümumiyyətlə onlarla ünsiyyətdən qaçardıq. Ünsiyyət qurarkən buna oxşar ssenarilərdən uzaq olmaq üçün ifadələrimizə diqqət yetirməliyik. 6-cı addımımızın əsas mesajı ünsiyyət qurarkən ifadələrin sözlər qədər vacibliyidir. Söhbətə başlayarkən ən yaxşı üz ifadəsi maraq və xeyirxahlığı ifadə edən, əsas da inamı artaran ifadələrdir. Xoşbəxtlikdən hamımıza aid olacaq gözəl bir nümunə var. Leonardo da Vinci'nin Mona Lisa'sının məşhur yarı gülüşü və yumuşaq gözləri.
Ve indi en vacib hisseye dikkat edelim. Mona Lisa təbəssümünü saxta etmək mümkün deyil. Ancaq bənzər təbəssüm yaratmaq üçün yol var. Bu daha yaxşı ünsiyyətə aparan 6-cı addımdır. Xoşbəxt xatirələr haqqında düşünmək. Xoşbəxt bir xatirəni, xüsusən də sevilən bir insanı xatırlamaq sizə Mona Lisa təbəssümünə bənzər bir ifadə verir. Bu yalnız cəlb etmir, həm də sizi daha çox empatik və dürüst ünsiyyətə açıq edir. Mona Lisa təbəssümünüzü mənimsədikdən sonra bir güzgü qarşısında əsəbi, kədərli və qorxulu üz ifadələri quraraq bəzi başqa ifadələri tətbiq edin. Hər üz zehni və emosional reaksiya verəcək. Bu təcrübəni də həyata keçirərkən, söhbət əsnasında özünüzü ifadə etməzdən əvvəl öz reaksiyalarınızı idarə edə biləcəksiniz. Bədən dilinizlə birləşən üz ifadələri şifahi olmayan işarələri də meydana gətirir. Və bunlar çox vacibdir. Əslində, 12-nin 7-ci addımı yalnız şifahı olmayan işarələrdən ibarət olmaqdır. Bəs bu işarələr niyə bu qədər vacibdir? Əgər üz ifadələriniz və bədən diliniz sözlərinizlə uyğun gəlmirsə, insanlar tərəfindən anlaşılmamaq riski var. Ancaq dediklərinizlə göstərdikləriniz eyni olsa, insanların diqqətini cəlb edəcəksiniz. Bir düşünün. Komediya ustaları öz fikirlərini çatdırmaq üçün necə tez-tez təbəssüm və jestlərdən istifadə edirlər. Başqalarının şifahi olmayan işarələrini bilmək eyni dərəcədə vacibdir. Bədən dilindəki və üz ifadələrindəki dəyişikliklər düşüncə və hisslər haqqında məlumat verir. Məsələn, kiminsə əsəbi, narahat və ya üzgün olduğunu göstərə bilər. Bu işarələrə diqqət yetirmək sizə dərin hisslərə çatmaq və hətta potensial narazılığın qarşısını almaq imkanı verir. Minnətdarlığınızı bildirin və razılığı stimullaşdırmaq üçün səmimi bir səs tonundan istifadə edin. Bizim atalar sözümüz var. Şirin dil ilanı yuvasından çıxarar. Əminik ki, çoxunuz bu ifadəni xatırlayırsınız. İnsanlar düşmənçilikdən çox səmimiyyətə daha yaxşı reaksiya verirlər. Düşünün, kimsə sizə telefonla zəng etsə və get-gedə aqressiv danışsaydı, onları dinləmək və ya əməkdaşlıq etmək ehtimalı daha az olardı. Bu telefon zəngi kimi düzgün sözlərdən və tondan istifadə etsəz, ünsiyyət cəhdiniz uğursuzluqla nəticələnə bilər. 8-ci addımımızın əsas mesajı minnətdarlığınızı bildirin və razılığı stimullaşdırmaq üçün səmimi bir səs tonundan istifadə edin. İnsanları daha çox razı etməyə gəldikdə, heç bir şey birini tərifləmək kimi işə yaramır. Bu bizi daha yaxşı ünsiyyət aparan 12 addımdan 8-cisinə aparır. İltifat etmək. Hər söhbəti iltifatla başlayıb bitirdikdə, qarşı tərəfi təsdiqləyib və müsbət qarşılıqlı əlaqəni yaratmış olursunuz. Yeganə qayda odur ki, iltifat təbii olmalıdır. Qarşı tərəf haqqında həqiqətən inandığınız və hörmət etdiyiniz bir səbəb olmalıdır. Bu təsiri müəlliflərdən biri əlyazmasında dəyişiklik etmədən əvvəl onu həmişə tərifləyən bir redaktorla işləyəndə hiss etmişdi. Müəllif redaktorun onun haqqında bildirdiyi rəylərə daha açıq olduğunu başa düşmüşdü. Əgər söhbət əsnasında iltifatınızı bildirmək imkanı yoxdursa, əlavə bir mesaj və ya qeyd göndərməyiniz yaxşı fikirdir. Daha təsirli ünsiyyət qurmağın 9-cu addımı səs tonunuzu idarə etməkdir. İnsanlar səs tonuna əhəmiyyət verirlər və düzgün tondan istifadə etməsəz, asanlıqla səhv başa düşülə bilər və ya mənfi reaksiyalara səbəb ola bilər. Bunun qarşısını almaq üçün yumşaq bir səs tonundan istifadə eləməlisiniz. Bu, şəfqətdən və səmimiyyətdən xəbər verir. Və 2009-cu ildə Amsterdam Universitetində liderlik mövzusunda aparılan bir araşdırmaya görə bu həm də əməkdaşlığa gətirib çıxarır. Mülayim bir səs tonu əldə etmək üçün aktyorlardan bir nümunə götürün və keçmişdə apardığınız qayğıkeş söhbətləri düşünün.
Unutmayın ki, daha aşağı bir ses tonundan istifadə etmək də faydalıdır. Belə ki, Houston Universitetinin tədqiqatçıları onkoloqların xəstələrə pis xəbər çatdırdığını müşahidə edərkən aşkar ediblər ki, onkoloqlar daha sakit danışanda xəstələr onların daha simpatik olduqlarına düşünürlər. Ancaq bu o demək deyil ki, həmişə yumşaq və qayğıkeş danışmalısınız. Ümumi tonunuz sözlərinizə uyğun gəlmirsə, bununla siz yalnız insanları çaşdıracaqsınız. Təsəvvür edin ki, kimsə hirsləndiyini demək üçün şirin bir səs tonundan istifadə edir. Necə də gülməli vəziyyətdir. Həqiqətən, eşitmək və eşidilmək üçün az danışın, yavaş danışın və diqqətlə qulaq asın. İnsan beynində 100 milyondan çox neyron var ki, aralarında 1 kvadrilyon əlaqə var. Bəli, bəli, bu doğrudur. Kvadrilyon 15 sıfırladı. Məhz buna görə də beynimiz dünyada ən güclü kompüter sayılır. Ancaq bu şöhrətə baxmayaraq, beyin bir anda yalnız 4 bit məlumat tuta bilir. Kimsə danışanda beynimiz əslində hansı məlumatları saxlayacağını seçir. Bu deməkdir ki, vacib söhbətlər zamanı etdiyimiz ən son bir anda çox məlumat paylaşmaqdır. 10-cu addımımızın əsas mesajı. Həqiqətən eşitmək və eşidilmək üçün az danışın, yavaş danışın və diqqətlə qulaq asın. İnsanların dediklərimizdən daha çoxunu qəbul etməklərini istəyiriksə, daha yaxşı ünsiyyət üçün 12 addımımızın 10-cusundan istifadə etməliyik, yəni yavaş danışmalıyıq. Yavaş danışmaq yalnız başa düşməyə kömək eləmir, həm də hörməti artırır və təsəllidici bir təsirə malikdir. Bunun əksinə olaraq, tez danışanda başqalarını narahatlıq və ya qorxuya sala bilərik. 10-cu addımımız ilə 11-ci addımımız, yəni yavaş-yavaş danışmaq ilə qısa danışmağın birlikdə işləməsidir. Daha aydın və anlayışlı olmaqları üçün bu metod natiqlər, aktyorlar və hətta müəllimlər tərəfindən tez-tez ifadə olunur. Bəs fasilə verməzdən əvvəl qarşımızdakı şəxslə nə qədər müddət danışmalıyıq? Cavab ən çox 30 saniyədir. Paylaşdığınız hər bir yeni bitdən sonra bir qədər dayanmalısınız. Digərinə sözlərinizi dərk etməsinə və ya sual verməsinə icazə verin. Bəzən 30 saniyədən çox danışmaq lazım ola bilər. Bu baş verdikdə həm söhbətinizə daha çox diqqətli olması haqqında məlumat verməlisiniz. Ancaq unutmayın ki, tango üçün 2 nəfər lazımdır. Həm söhbətiniz danışanda da siz diqqət yetirməlisiniz. Bu, bizi ünsiyyətdə sahiblənməyin 12-ci və son mərhələsinə gətirir. Diqqətlə dinləməyə. Dinləmək, zihinlərimizi cəmləşdirmək və şifahi olmayan işarələrə diqqət yetirmək kimi bundan qabaq öyrəndiyimiz bir neçə addımın istifadəsini dərindən əlaqələndirir. Əlavə olaraq, mümkün qədər müdaxilə etməməyimizi tələb eləyir. Müdaxilə lazımdırsa, əvvəlcə üzr istəməli və qarşı tərəfi dediklərinin vacib olduğuna əmin etməliyik. Nəhayət, cavab vermə vaxtı gəldikdə, qarşı tərəfin dediklərinə diqqət yetirməliyik. Mövzunu dəyişdirmək və ya əvvəllər danışdıqlarımızı xatırlamaq yalnız söhbətin gedişatını pozur. Diqqətlə dinləməyi əvvəlki 11 addımla birləşdirdiyiniz zaman daha yaxşı ünsiyyət üçün tam hazır olursunuz. Onları həyatınızın müxtəlif sahələrində tətbiq edin və qarşılıqlı əlaqələrinizin nə qədər yaxşılaşdığını özünüz də görəcəksiniz. Yekun xülasə. Bu podkastda nə öyrəndik? Effektiv ünsiyyət tək başına baş vermir. Buna 12 aydın və praktik addımla nail olmaq olar. Beləliklə, düşüncənizi sakitləşdirməyə başlayın. Anı yaşamağı öyrənin və daxili söhbətinizi ram eləyin. Sonra söhbətlərə müsbət və daxili dəyərlərinizlə yanaşın. Xoş üz ifadələrini oyatmaq üçün xoş xatirələrdən istifadə etməyi də unutmayın.
və başqalarının öz ifadələrinin nə izah edə biləcəyini diqqət yetirin. Unutmayın ki, insanları tərifləyərək və səmimi bir səs tonu saxlayaraq onları ünsiyyətə daha çox həssas eləyəcəksiniz. Əsas da, yavaş və qısa danışmaq insanların sizi başa düşmələrinə kömək eləyəcək. Və nəhayət, düzgün cavab vermək üçün diqqətlə qulaq asın. Qəzəbinizi mərhəmətiniz ilə aradan qaldırın. İnsanlar söhbət əsnasında əsəbi reaksiya verdikdə onlarla ünsiyyət çətin ola bilər. Ünsiyyətə ara vermək ideal çıxış yoludur. Lakin bu həmişə mümkün olmayacaq. Bunun əvəzinə insanda nəyə dəyər verdiyinizi düşünə bilərsiniz. Bu, onlara həqiqətən mərhəməti göstərməyə və əsəbin özü ilə deyil, əsəbin mənbəyi ilə danışmanıza kömək eləyəcək. Beləliklə, sözlər düşüncənizi dəyişə bilər adlı podkastımızın sonuna gəldik. Ümidvarıq ki, bugünkü podkastımızdan maraqlı və faydalı məlumatları sizə çatdıra bildik. Bizi dinlədiyiniz üçün təşəkkür edirik. Podkastımız haqqında fikirlərinizi şərh bölməsində bölüşməyi və kanalımıza abunə olmağı unutmayın. Gələcək podkast mövzuları üçün təkliflərinizi də gözləyirik. Sizin təkliflərinizi böyük məmnuniyyətlə səsləndirməyə hazırıq. Siz Bir Fincan Çay podkastına Ferrum Capital və Milli Klubun təşkilatçılığı ilə qulaq asdınız. Mən Ceyran Cəfərova podkastı səsləndirməkdən şad oldum. Növbəti yayımlarımızda görüşənə qədər.